Son illərdə respublikamızda uşaq hüquqlarının təmin olunması istiqamətində sosial, iqtisadi və hüquqi islahatlar həyata keçirilib. Bu səbəbdə mühüm qanunvericilik aktlar qəbul olunub. Bütün bunlar Uşaqların yaşamaq və inkişaf etmək hüququ adlı seminarda müzakirə olunub. Həmçinin erkən niqahı daxil olan qızların hüquqlarının pozulmasından və bu hallara qarşı aparılan maarifləndirmə işlərindən söhbət açılıb. Seminarda məktəblərlə yanaşı müxtəlif təşkilatlar və kütləvi informasiya vasitələrinin nümayəndələri də iştirak edib. Hər bir uşağın yaşamaq, normal şəraitdə fiziki, əqli və mənəvi cəhətdən inkişaf etmək hüququnun olduğu diqqətə çatdırılıb. Çıxış edənlər uşaqları hüquqlarını bilməyə və vəzifələrinə əməl etməyə çağırır. Məktəb illərində, məktəb həyatında onlar hüquqlarını öyrənirlər. Ancaq onları ayrı-ayrı maddələr üzrə biz daha geniş mənada onların hüquqların və vəzifələrin başa salırıq. Bu kimi tədbirlərin keçirilməsi uşaqlarla yanaşı onların valideynləri üçün də böyük əhəmiyyət var. Uşaqlarla aparılan bu cür söhbətlər onlarla ünsiyyəti asanlaşdırır. Valdeyin oxumuş, təhsilli deyilsə, uşaq hər hansı bir bu hüququ cəhətdən nə isə bu tədbirlərdə öyrənirsə, öz valideyinə də deyir. Hazırlanan tədbirlər planına uyğun olaraq uşaq hüquqları aylığı çərçivəsində bu cür görüşlər mütəmadi olaraq keçiriləcək. Pərvanə Mustafaeva, Səadət Rəhimova, İsmailoğlu